Ötən gecə İranın müxtəlif vilayətlərində ölkənin hərbi və sənaye obyektlərinə hücumlar olub. Məlumata görə hücumlar dronlar vasitəsilə ölkənin bir neçə bölgəsində eyni vaxtda həyata keçirilib. İlk hücumla bağlı xəbərdə bildirilirdi ki, yanvarın 28-i yerli vaxtla gecə saat 23:30 radələrində İranın İsfahan şəhərindəki Müdafiə Nazirliyinin Sursat istehsalı zavoduna edilən dron hücumu nəticəsində bir neçə dəfə güclü partlayış baş verib. İran Müdafiə Nazirliyi hücumla bağlı yaydığı bəyanatda dron hücumu olduğunu təsdiqləyib və zavoda cüzi ziyan dəydiyini iddia edib. Daha sonra isə bir-birinin ardınca ölkənin müxtəlif şəhərlərindən sosial şəbəkə istifadəçiləri hərbi və sənaye obyektlərinə, həmçinin sepah bazalarına hücumların həyata keçirildiyinə dair məlumat və görüntülərə paylaşıblar. Məlumata görə paytaxt Tehranın 6 müxtəlif yerində güclü partlayışlar olub. Eyni vaxtda şəhərin səmasında İran hərbi hava qüvvələrinə məxsus qırıcılar da uçuşlar həyata keçirib. Daha bir dron hücumunun isə Həmədan şəhərində yerləşən Nujə hərbi hava bazasına edildiyinə dair məlumat yayılıb. Bununla yanaşı İranın bir çox bölgələrində də oxşar hücumların həyata keçirildiyi bildirilib. Dronla hücuma məruz qalan Tufarqandakı Şəhid Səlimi sənaye şəhərciyi ərazisindəki neft bazası və Xoyda yerləşən neft emalı zavodunda güclü yanğın baş verib. Təbrizdə dron istehsal edən zavod isə gecə baş verən hücumlar nəticəsində tamamilə məhv edilib. Ümumilikdə son bir gün ərzində həyata keçirilən PUA hücumlarında İranın 20-dən çox şəhərdə yerləşən müxtəlif dron, raket və silah sursat istehsal edən zavodları hədəf alınıb.